dünyada ən incə ruhlu sənət hansıdır soruşsalar, çoxlara heç şübhəsiz rəssamlıq deyər bəlkə də. Məhz rəssamlar öz dünyalarında görünən və görünməyəni təsvir etməyə qadirdirlər. Lalə Ağayeva 5 yaşından bəri rəssamlıqla məşğul olduğunu deyir. 2001-ci ildə Azərbaycan Dövlət Pedagoji Universitetinin Rəsim, Boyakarlıq və Heykəltaraşlıq fakültəsinə daxil olan rəssam 2005-ci ildə həmin fakültəni bitirir və həmin ildən də fakültədə pedaqoji fəaliyyətlə məşğul olur. 2003-cü ildən Rəssamlar İttifaqının üzvüdür. Yaradıcılığında əsasən avanqard və abstrakt mövzulara toxunan rəssam daha çox sürrealizm üstünlük verir. Ağ, mavi və yaşlı rənglərlə işləməyə çox sevir. Mənə elə gəlir ki, sürrealizm cərəyanı sərbəst bir cərəyandır. Yəni ki, orada bilinməyən obrazlar öz təhəyyülümdən, öz fikirlərimdə, öz ideyalarımda, öz fantaziyamda hər bir maraqlı obrazı yaratmaq olur, yarada bilirəm. Rəsimlərimlə ən əsası mən özümü fikirləşirəm ki, mənim əsərlərim başqalarının əsərlərinə oxşamasın. Oxşarlıq istəmirəm olsun. Bəzən mənə sual da verirlər ki, sizdə niyə obrazlarda sifət yoxdur. Mən bunu dəfələrlə qeyd edirəm ki, məndə izləyici sərgiyə gələndə o mənim obrazlarımı kimlərəsə oxşatmamalıdır. Elə ola bilər ki, mən naturadan çəkə bilərəm, amma obrazı olmasın onun. Kimsə baxanda kimis mənim obrazlarımı, o artıq o obraz, onu mən yaratmışam. Yaradıcılığında müxtəlif mövzulara toxunan rəssam xəyalında canlandırdığı hadisələri kətana köçürür. Rəssamın əsərləri onun dünyaya olan özünə məxsus baxışını əks etdirir. Sərgilərimdə mənə ən maraqlı olan nədir? Məsələm üçün də anlayan insan, fəlsəfi düşüncəsi və fəlsəfi anlayışı dərin olan insanlar sual verirlər mənə. Bəzən əsərlərimdə elə bir nüanslara toxunurlar ki, hansı ki, mən onu əsərimdə özüm görməmişəm, hiss etməmişəm. O mənə çox xoş olur və maraqlı olur. Bir də əsərlərimi alan insanlar əksəriyyəti xarici vətəndaşlardır. Lalə Ağayevanın 2000-ci ildən fərdi sərgiləri keçirilir. Azərbaycanı müxtəlif ölkələrdə təmsil edən rəssam bir çox mükafatlara da layiq görülüb. Mən heç vaxtı öz hesabıma və özüm hansısa qaleriyanı tutub sərgimi keçirtməmişəm. Mən 2000-ci ildən bütün həm dövlət sərgilərində, həm sərbəst sərgilərdə iştirak edirəm. Azərbaycanı təmsil edirəm. Bir neçə ölkədə Azərbaycanı təmsil etmişəm. Diplomlarla, fəxri fərmanlarla təltif olunmuşam. 2000-ci ildən məndə necə olur da? Məndə elə olur ki, hər hansısa bir məkan, maraqlı məkan açılır və o maraqlı məkanda mənim məhz əsərlərimin sərgisi keçirilir və masterklasslar keçirilir və məni birinci ora dəvət edirlər. O məkanın açılışından bir 10 gün, bir aydan sonra məni ora dəvət edirlər və mən yəni ki, həm də baxıram ki, hansı məkanda mənim əsərlərimi başa düşə biləcəklər və razılaşırım və çox da böyük maraq oyadır. Rəssamın 2015-ci ildə də bir sıra planları var. Gələcək planlarımda bir neçə layihəm var, möhtəşəm layihələr. Ümumiyyətlə, mən elə bir insanam ki, çox fərqlənməyi çox sevirəm və elə layihələrə imza atacağım ki, 2015-ci ildə bu layihələr nəinki Azərbaycanda, heç dünyada fikirləşmirilən bir layihələr olacaq. Və mənim emalathanam yoxdur, mən öz evimdə məşğul oluram, yəni ki, işləyirəm. Çox istəyərdim ki, emalathanam olsun və orada həm layihələrimi, həm işlərimi çəkim, həm tələbələrimi qəbul edeyim.